Salam, hər vaxtınız xeyir. Bu gün nəyi sizlərlə dadlı, ləzzətli, puf-puf qabaran kruasan reseptinin hazırlanmasını bölüşürəm. Əvvəldən lazım olanları hazırlamışam. Gəlin birlikdə baxaq. Qaba əlavə edirəm süd, su, maya, əlavə edib qarışdırıram. Maya tam həll olunana qədər. üzerinə bir stəkan şəkər tozu, duz əlavə edib qarışdırıram. Qarışım tam həll olandan sonra üzərinə süd və su qarışımını əlavə edib yumşaq, az ələ yapışan xəmir yoğururam. Yoğurulmuş xəmiri mayalandırıram. Artıq gördünüz ki, mənim xəmirim mayalanıbdı. Havasını alıram. Dəzgaha onun səpib, xəmiri dəzgaha qoyuram, 4 eyni hissəyə bölürəm. Yağ da hazırdır. Gördüyünüz kimi yumuşaq olmalıdır yağ. Kündənə bir-bir hazırlayıram. Orta hissəsinə üstəgəy forması kəsi yatıram. Kənarlarından yayıram uzununa. Orta hissəsinin bir az hündür saxlamaq lazımdır. yağı tam orta hissədən yerləşdirirəm. Kənarları yağın üzərinə birləşdirib yayıram. Qatlıyıram. Bu etabı 5 dəfə təkrar-təkrar etdim. Hər dəfəsində 30 dəqiqə olmaqla soyuducuda gözlətdim. Gördüyünüz kimi hər bir xırdalığına qədər sizlərə göstərdim. Ən sonda gördünüz kimi hazırdır. Soyuducuda gözlədirəm. qat-qat xəmirlərimdir bunlar da. Mənim ürəyim rahat olmadığına görə bir gün saxladım, amma artıq da saxlaya bilərsiz. Soyuducudan çıxartdım, 1-2 saat gözlətdim, indi isə yayıram. Kurasanları hazırlayaq. dəqiqliyi ilə ölçülərini videonun altında qeyd edəcəm. Yaydığım xəmirin kənarlarını düzləşdirdim. İndi isə hər birini 10 sm-dan böldüm. İndi isə forma verək. Əlimlə ehmal uzadıram və vururam. biz şokoladı sevmədiyimizə görə az damla şokolad əlavə etdim, amma sizlər etməyə də bilərsiz. Etsəz belə şokoladı artıq da tökə bilərsiz. Bu reseptlə tam-tamına 12 ədəd kurasan alındı. Üzərinə örtüb mayalandırıram. Bəh-bə. İndi isə mayalanan kruasanların üzərinə yumurta qarışımı əlavə edirəm. 2 ədəd yumurtanın sarısı, 1 xörək qaşığı duru yağ əlavə edib qarışdırıram. Mən ehmal kislə qatlarına yumurta qarışımını gördüyünüz kimi vururam. Kəmrim gördüyünüz kimi kuraslanlar möhtəşəm qabarıblar. 200 dərəcədə bişirirəm. Beh-beh. Xanımlar, bu reseptlə edənlər peşman olmaz. Həqiqətən hər birinizə məsləhət görürəm. Hazırlayıb da bir dəfə də olsa dadına baxın. Çayın, kofenin yanında möhtəşəm bir kruasanla nuşetmək olar. Buyurun, sizlər də bəyəndinizsə bəyən düyməsini basmağı, yaxınlarınızla bölüşməyi, yorumlarınızı yazmağı unutmayın. Mən pul köpüklü kofe ilə noş edim. Sizlər də bəyəndinizsə hazırlayın. I